Salamlar, növbəti dərsimiz keçən dəfə qalan dərsimizin davamıdır. Fən qrupunun strukturunun davamını izah edirəm. Biraz geniş dərs olduğuna görə yarımçıq saxlamalı oldum keçən dərsimizi. İndi bunun davamını eləyək. Yəni, baxaq görə səhifə 25-dəyəm. Səhifə 25-də 4-3-2-ni sizə izah edirəm. 4-3-2 nədir? Və yaxud da 4-3-2 olmasın, 2-1-3 olsun və yaxud da 5-1-2 olsun, fərqi yoxdur. O sənin baxır fənninə, sənin baxır standartına, sənin baxır ad standartına. Baxaq görək 4-3-2 nədir? 4 məzmu xəttini göstərir. 3 əsas standardı, 2 də alt standardı. Yəni, bunun oxunuşu necədir? Daha buna 4.3.2 deməməliyik. Düzdür, yəni, belə tez bazar olsun deyə 4-3-2 deyə bilirik. Amma yəni, olmaz. Yəni, o müsahibədə falan da soracaqda, çünki hamıdan soracaqlar. Buna 432 deyən müəllim də olub, onu deyirlər qapını çıx, çöldən də ört. Yəni, olmaz. İcazə vermirlər. 4-cü məzmun xəttinin 3-cü əsas standartının 2-ci alt standartı. Baxaq görə məzmun standartı nədir? Bax, məzmun standartı elə bil ki, hər hansı bir, belə deyim, bütöv bir şey göstərir. Məsələn, mən burada da qeyd etmişəm kitabımda. Məsələn, binanı, biz əvvəl binada qalırdıq. Mən həmişə tələbələri onunla izah edirdim. Məsələn, deyirdi ki, məzmun xətti nədir? Bina. Ayşə müəllimə hansı binada olur? 94/1. Bu binada olur. Bu məzmun xətti, bu standartı dəyişmir. Yəni mən o binada oluram. Deyirəm, bə hansı mərtəbədə olur? Deyir 12-ci mərtəbədə. Bu oldu mənim əsas standartım. Yəni mərtəbələrim oldu mənim əsas standartım. Bəs deyirəm hansı evdə olur? Görsünüz, mənim ünvanımı dəqiqləşdirən alt standartı. Deyirəm, məsələn, 53 nömrəli evdə yaşayır. Yəni, mən əsas standartımı bildim. Dedim, mən 12-ci mərtəbə. Mən nə bilim, Ayşə müəllimə hansı evdə yaşayır. Gərək, mən bütün qapılar 5 dənə qapı var. Hamısı bir-bir deyəm ki, mən dəqiqləşdirəm. Deməli, hər qapı alt standartdır. Amma əsas standart ümumi göstərir. Məsələn, əsas standart deyirəm, isim bölməsi. İsim bölməsindən nəyə keçirəm? Mən əsas standartım oldu isim. Ancaq onun ümumi xüsusi növləri, ümumi növləri, nə bilim, mənaca növləri, ümumiyyətlə, ümumi isimlər, xüsusi isimlər, bunlar hamısı oldu ismin, yəni alt standart oldu. İsmi açıqlaması oldu. Yəni, biz yadda saxlamalıyıq ki, alt standart bizim, belə deyim də, dəqiq keçdiyimiz dərsi müəyyənləşdirir. Yəni, bunlar özdə bir-birindən zəncirvari əlaqədədirlər. Daima get-gedə şaxilinə-şaxilinə gedir və inkişafda olur, davamlı inkişafı göstərir. Baxaq əsas standartın funksiyalara. Əsas standartın funksiyası nədir? Əsas standart fənlər üzrə müəyyən olunan təlim nəticələrinin məzmu xəttləri üzrə ümumi şəkildə ifadə edir. Yəni, əsas standart nədən asılı idi? Məzmu xəttindən. Yəni, o məzmu xəttində nəyə göstərirsə, onu özündə açıqlaya-açıqlaya gedir. Yəni, məsələn, deyirdik ki, isim nəyə göstərir? İsim bölməsi. Tez açıram, baxım, görüm, Azərbaycan dilində, məsələn, məzmun xətti neçəncidir? Tez baxıram, bu dil qaydalarına aid olur. Deməli, 4-dən başlayacaq. Bu oldu mənim məzmun xəttim. Görsünüz, əsas standartımı bildim, məzmun xəttimi müəyyənləşdirə bildim. Yəni, mən necə durduq yerdə, hə, uşaqlar, bugünkü məzmun xəttimiz 4-cü dil qaydası. Deyəmərəm ki, mən hansı bir mövzunu deməliyim ki, ona uyğun da məzmun xəttimi müəyyənləşdirim. Sonra əsas standart siniflər və fənlər üzrə summativ qiymətləndirmənin aparılmasına kömək edir. Yəni, mən summativ qiymətləndirməni əsasən nə üzrə apardım? Əsas standart əsasən. Yəni, summativ, yəni bölmələr üzrə. Baxın, isim bölməsini qutardım, keçirəm feil bölməsinə. Feil bölməsini qutardım, keçirəm zəhv bölməsinə. Yəni, bu bölmələr oldu əsas summativlər. Yəni, bölmə-bölmə. Kesəgilər, besəgilər bunu əsasən aparlar. Əsas standart əsasən dəyişməzdir, yəni tez-tez dəyişmir, arada dəyişir. Bəyəxları izah elədim səsdə. Məsələn, biologiya gördünüz, 5-ci sinifdən 11-ci sinifə kimi biologiyanın əsas standartı dəyişmədi. Amma elə sinifə ki, məsələn, riyaziyyat 1-ci sinifdə başqa əsas standartdır, 2-ci sinifdə başqa, 3-cü sinifdə başqa. Get-gedə dəyişir. Ondan sonra... Baxaq görə, bunu indi kitabda geniş formada vermişəm, sadəcə mən əsas hissələrini deyirəm. Əsas standart həm də 2 rəqəmlə ifadə olunur, yəni 1-ci yox, 2-ci rəqəm, 1-ci rəqəm məzmun xətti, 2-ci rəqəm əsas standartdır. Sonra keçək alt standartı. Alt standartın funksiyaları nədir? Alt standart təlimin məqsədlərinin dəqiq müəyyən olunması üçün etibarlı zəmin yaradır. Yəni, mən hər hansı bir dərsi keçmək istəyirəmsə, mövzumu keçmək istəyirəmsə, mən ona etibarlı zəmin yaratmalıyam. Dəqiq müəyyənləşdirmək üçün etibarlı zəmin, yəni dərsi necə qurmalıyamsa, onu müəyyənləşdirməliyəm. Hansı təlim məqsədindən istifadə eləməliyəm, onları göstərir. Sonra alt standart təlim strategiyalarının düzgün seçilməsinə mühüm rol oynayır. Yəni, mən alt standartımı bilməsəm, mən strategiyamı düzgün seçəmərəm. Yəni, bilməyəcəm hansı üsuldan istifadə edəyim, hansı formadan istifadə edəyim, mən uşaqlara dərsi necə çatdırım. Yəni, alt standart mənim strategiyamı müəyyənləşdirir.
Yəni, burada əsas ipucu sözlərin altına xətt çəkmişəm, qara ilə də işarə eləmişəm. Yəni, dəqiq, etibarlı zəmin, strategiya, düzgün, bu sözləri yaddan çıxartmayın. Sonra alt standart təlimin inteqrativliyini təmin edir. İnteqrativlik nə idi? Qarşılıqlı əlaqə deməkdir. Yəni, istər-istəməz, məsələn, isim mövzusunu ingilis dilində keçirəm, Azərbaycan dilində keçirəm və bunları bir-birinə əlaqələndirəm. Və yaxud da feili keçirəm Azərbaycan dilində, ingilis dilində keçəndə əlaqələndirirəm. Yəni, əlaqəlik mütləq şəkildə alt standartda olmalıdır. Mən əsas standartda inteqrativlik eləyə bilmərəm. Çünki deyirəm uşaqlar, bugünkü dərsimiz feildir. Feilin o qədər növü var ki, 16 dənə zamanı var ingilis dilində. Mən nəyi, alt standartımı bilmədən, mövzumu bilmədən, mən necə inteqrativlik təmin eləmiş olaram? İnteqrativlik deyir ki, sən mənim mövzunu de, mən ondan sonra deyəcəm sən necə əlaqə qurmalısan. Sonra alt standart təlimin məzmunun davamlı inkişafını göstərir. Bəli, yəni sinifdən sinifə keçdikcə, birinci sinifdən 11-ə kimi istərsəniz mövzular dəyişir. Məsələn, 5-ci sinifdə keçdim isim, 6-cı sinifdə keçdim isim, mənaca növləri, 7-ci sinifdə keçdim ümumi isimlər, xüsusi isimlər, sonra keçdim quruluş növləri, yəni belə-belə dəyişir. Sonra cümlə, mübtəda, xəbər, yəni tədricən dəyişir, inkişaf edir. Alt standartda da 3 rəqəmdir, yəni sonuncu rəqəm daima da dəyişir, adından da göründüyü kimi. Bir də alt standart bir akademik dərsdən məhdudlaşa bilər. Yəni, odur ki, bir akademik dərsdən məhdudlaşa bilər, məhdudlaşmaya da bilər, belə deyim də. Yəni, bir akademik dərs 45 dəqiqə dərsdir. Mən alt standart, məsələn, ismi keçdim, görürəm, tam qutara bilmirəm, onun növbəti dərsdə də saxlaya bilərəm. Bir də yadda saxlayın ki, alt standartda, burada təlim sözü var ha. Təlim sözü, təlim məqsədləri, təlim strategiyası, təlim inteqrativliyi, təlim məzmunu. Daha təhsil məqsədi, təhsil strategiyası yox ha. Təhsildə də var, bayaqlarda izah eləyəndə də dedim. Çünki hələ biz buranı keçməmişdik, ona görə sizə problem yaratdı. Yəni təhsil strategiyası yox. Çünki təhsilin məqsədi nədir ola bilər? Mən alt standartda hər uşağa keçdim dərsdə. Mən təhsilin məqsədi niyə keçim? Dəl olmamışam ki. Təhsilin məqsədi ümumiyyətlə təhsilim, Azərbaycan təhsilinə aid olan, dünya təhsilinə aid olan məqsədləri göstərir ki, dünya təhsilində ki, kurikulum keç. Amma alt standartında istəyir ki, təlimin məqsədi. Təlim odur ki, mən necə dərs keçməliyim, onu göstərir. Bir də bayaq dedim, məsələn, biologiya əsas standart, baxın, biologiyanın əsas standartı 6-cı sinifdə dəyişmir, 7-də dəyişmir, 8-də, 9-da, 10-da, 11-də dəyişmir olduğu kimi qalır. Məzmun xətti də dəyişmir, stabil qalır. Əsas standart da əsasən dəyişməzdir. Dediyim kimi, gördünüz, burada dəyişmədi. Amma alt standart daima dəyişir. Məsələn, 6-cı sinifdə biologiyada keçirəm canlılar aləmini öyrənən elm sahələrinin fərqləndirilməsi. 7-ci sinifdə keçirəm canlılar aləmini bəhs edən elm sahələri barədə fikirlərin şərhi. Sonra 7-ci sinifdə onları artıq insanı öyrənən elm sahəsini. Sonra 9-cu sinifdə canlıları öyrənən elm sahəsi. Belə-belə tədricən davamlı inkişaf edir. Riyaziyyatda isə, məsələn, məzmun xəttimiz ədədlər əməllər. Baxın, düz 11-ci sinifə kimi stabil olaraq qalacaqdır, dəyişməyəcəkdir. İndi mən burada 4 sinif yazmışam, amma 11-ci sinifə kimi stabil olaraq qalır, dəyişmir. Məsələn, bir əsas standartım get-gedə dəyişir. Məsələn, burada toplama çıxmanı öyrəndi əsas standart 6-cı sinifdə, 1-ci sinifdə. 2-ci sinifdə artıq onların arasında əlaqəni öyrəndi. 3-cü sinifdə əsas standartda artıq xassələrini öyrəndi. 4-cü sinifdə hesablamanın riyazi ifadələrini öyrəndi. Amma 1-ci sinifdə alt standartım toplamanı iki qrupun əşyalarının birgə sayılması kimi modelləşdirilməsini öyrənir. 2-ci sinifdə vurma bölməni artıq öyrənir alt standartda. 3-cü sinifdə artıq vurma bölmənin müxtəlif mənalarının başa düşdüyünü nümayiş elətdirir. 4-cü sinifdə riyazi ifadələrin qiymətini hesablamasını əməllər sırasında istifadə edə bilir. Bunları yaddan çıxartmayın, çünki kurikulumun özəyi bu mövzudur. Sonra gəlir. Biz başda nə demişdik? Nə idi o? Fənnin məzmunu deyəndə, yəni səhifə 21-i bir dənə açın, fənnin məzmunu, fən kurikulumun strukturu dedik nədən ibarətdir? Girişdən, ondan sonra dedik fənnin məzmunu. Fənnin məzmunu deyəndə nə öyrəndi? Ümumi təlim nəticələrimizi dedik, yəni sonda əldə olunacaq nəticəni əvvəlcədən müəyyənləşdirmək. Sonra məzmun xətlərimizi dedik, fəaliyyət xəttimizi dedik, məzmun xətlər üzrə təlim nəticələrimizi dedik, yəni hər bir məzmun xəttinin uyğun təlim nəticəsini keçməliyik. Məzmun standartını açıqladıq, bayaqdan danışdığım, indi gəldi inteqrativlik. İndi mən səsimi dayandırım, çünki çox səs olanda keçən dəfə də getmədi. Davamlı o bir səs tutacağım. Salamlar, növbəti dərsimiz, keçən dəfə qalan dərsimizin davamıdır. Fən kurikulumun strukturunun davamını izah edirəm. Biraz geniş dərs olduğuna görə yarımçıq saxlama oldum keçən dərsimizi. İndi bunun davamını eləyək. Yəni, baxaq görə səhifə 25-dəyəm.
Səhifə 25-də 4-3-2-ni sizə izah edirəm. 4-3-2 nədir? Və yaxud da 4-3-2 olmasın, 2-1-2-3 olsun və yaxud da 5-1-2 olsun, fərqi yoxdur. O, sənin baxır fənninə, sənin baxır standartına, sənin baxır ad standartına. Baxaq görək, 4-3-2 nədir? 4 məzmu xəttini göstərir. 3 əsas standartı, 2 də alt standartı. Yəni, bunun oxunuşu necədir? Daha buna 4.3.2 deməməliyik. Düzdür, yəni, belə...